Şikayetçi bildirir ki, o dəfələrlə Ədliyyə Nazirliyinə gedib, ərizə yazıb, nazirlə görüşmək istəsə də onu heç kim qəbul etmir. Şikayetçi iddia edir ki, onun evində oğurluq olub və bu işdə penitensiar xidmətin əməkdaşının əli var. Həmin görüntüləri təqdim edirik. Dəfələrlə gəlmişəm penitensiar xidmətə, məni qəbul eləmir rəis. Amma mən istəyirəm nazirin qəbuluna düşürüm. Nazir məni qəbul eləmir ki, çünki mənə nazir mavini qəbul eləmir. Çox gülünç burada məsələdir. Dəfələrlə gəlmişəm, 7-dən 8-dən ərizə yazmışam, heç nə kömək olmur. Deyirəm ki, bəlkə indi aksiya keçirdim. Siz nəyə görə nazirin qəbuluna getmək çalışırsınız? Evimdə oğurluq olub, orada penitensiar xidmətin işçisi əli var bu, bu işdə ona görə istəmirəm mənə də. Nazir mavini də belə qəbuluna istəmirəm, amma heç kim qəbul eləmir. Daxili təhqiqatda idarəsi 28-i mənə qərar göndərir, 29-u mənə zəng eləyir, dəvət eləyir məni penitensiar xidmətə, 30-u mənə cavab verir. Hə. Mən də gəlirəm, bunu izahat verirəm, amma 28-i məndə ucu cavab hazır olur. Onlar rüşvət götürüb o cavabı mənə göndərirdisə, mən 30-u niyə gəlib burada izahat verməli idim? Bunlar da öz başlanlıqdır burada. Gedək baxaq, mənə qəbul edirlər, yoxsa yox. Bu iki mərtəbəli ev onun dədəsinin obyektidir. Neçə dəfə demişəm ki, mənə qəbul elə? Heç kim qəbul eləmir. 7-8 dənə ərizə var dəftərxanada. Niyə, nə səbəblə qəbul eləmirlər, heç kim demir. Neyiniyim? Nəyə görə düşünürsünüz ki, Cənan Əhsanovun öz mülkiyyəti kimi işlədir? Ona görə ki, dəftərxanaya 8 dənə, 7 dənə ərizə yazılıb, nazirlikdən gəlib. Mən buna heç müraciət eləməmişəm, 2 dəfə. Deyiblər ki, qəbul eləsin, qəbul eləmir. Qəbul eləmir. Hansı əsasla? Əsassız, heç nə demirlər. Gördünüz, 2 saat, 2 dəqiqənin ərzində mənə heç nə demədilər ki, nədir, nədir, demədilər də. Dedim ki, qəbul eləyirsiniz, heç nə demədilər. Özünüz gördünüz. Səbəb heç nə göstərmirlər.